Bakı vaxtıyla bayram bayrama qarışır. Qələbə sevincini yaşamaq hər bir Azərbaycanlının böyük arzusudur. Elə burada olan çiçəklər də qələbə gününün həsrəti ilə yaşayır. Adın şöhrət gətirdi Azərbaycan adına. Bayram coşkusu, bayram sevgisi. Yaşa, yaşa, yaşa Azərbaycan. Bayram böyük Azərbaycanlı bayramı. Bayramımız mübarək. Bayram sevinci İctimai Televiziyada mayın 9-u saat 21:40-da.